Qisas əməliyyatından sonra Ermənistanda daxili siyasi vəziyyət bir qədər də qarışıb. Hakimiyyətin baş verənlərə görə məsuliyyəti öz boynundan ataraq hər şeyi Rusiya sömürəamillərinin üzərinə yükləməyə çalışması Ermənistanda bir sıra qüvvələri hərəkətə keçirib. Keçeryan və Sarkisyanın rəhbərlik elədiyi müxalifət partiyaları ilə yanaşı, artıq hakimiyyətə qarşı layallığı ilə seçilən digər siyasi qüvvələr də aktiv təbliğat kampaniyasına başlayıb. Ən maraqlı məqamsa bu qüvvələr sırasında ultra sağçı Tsasna Ts partiyasının liderlərindən biri sayılan Jeraer Sefilyanın da olmasıdır. Bilək ki, əhaliyə müraciət edən Sefilyan hazırda xalqın qarşısında iki vəzifənin dayandığını və bunların hökumətin formalaşdırılması, digərinin isə özünü müdafiəyənin təşkil olduğunu bildirib. Bununla belə Sefilyan nitqində istifadə etdiyi özünü müdafiə kəlməsinin nə mənaıya gəldiyini açıqlamayıb. Əslində Sefilyanın bağlı şubələri artıran əsas məqam onun Sasnatsiyer partiyasından paramilitar obraz yaratması ilə bağlıdır. Bu obrazın yaradılmasında isə Sefilyana onun partiyasının 2016-cı ildə Yerevan polis bölməsinə silahlı baskına böyük kömək edib. Bu terror aktının iştirakçıları isə Məs Paşenyan hakimiyyətə gəldikdən 3 ay sonra azadlığa buraxılıblar. Sefilyanın Məs indiki dövrdə özünü müdafiə məsələsini gündəmə gətirməsi bu terror təşkilatının yenidən aktivləşəcəyi ilə bağlı şübhələri bir kədərdə artırıb. Bu da öz növbəsində Ermənistanda hakimiyyət dairələri o cümlədən ayrı-ayrı ayrı şəxslərə qarşı terrorluqların təşkil riskini gündəmə gətirib. Xüsusilə Sifilyanın açıqlamasından az öncə əsasən Suriya Ermənilərinin liderlik elədiyi və muzdların yetişdirilməsi ilə məşğul olan Meçin Tiqran özəl hərbi şirkətinin nümayəndələrinin görüşməsi bu ehtimalları bir qədər də gücləndirib. Səfliyyan 2016-cı ildə Ermənistan hakimiyyətini itirdiyi 800 sektora görə tənqid edirdi. Amma hakimiyyət dəyişəndən sonra Talış və Horadizi geri qaytarmaq arzusunu dilə gətirmədi. 44 günlük müharibədə o və fanatları cəphiyə getmədilər. Sadəcə mifik pikaplar üçün pul toplanması ilə məşğul oldular. İndi Səfliyyan gözlənilmədiyən xalqı konsolidasiyaya, müvəqqəti hökumət qurulmağa və özünü müdafiənin təşkilinə çağırır. Səfliyyanın özünü müdafiəni harda təşkil edəcəyi aydın deyil, amma aydındır ki, bu laşın və zabox olm Doğrudur, Sefilyan kəskin anti-Rusiya mövqeyinə sahib olsa da, siyasi karyerası boyunca dolayısı ilə dəfələrlə Moskvana maraqlarına uyğun gələn addımlar atıb. Onun təşkil etdiyi polis bölməsi baskını da məs sonraki dövrlərdə Serş Sərksisyanın hakimiyyətindən zəifləməsində mühüm mərhələ olub ki, bu da Moskvana maraqları ilə tam uzlaşıb. Üstəlik, Sefilyanın komandasındakı şəxslərin bir çoxunun Asala və digər terror təşkilatları ilə əlaqəsi olması Rusiyanın onun üzərində təsir imkanlarını da saxlamağa kömək edir. Bu baxımdan Sefilyanın məs indiki dövrdə gündəmə gəlməsi əslində Moskvanın əlinə oynayan məqamdır. Və Ermənistan cəmiyyətində xüsusilə siyasi elitasında terror, terakt aktları daimi olub və bundan sonra da olmasını istisna etmirəm. Məhsusən Cyril partiyası bu istiqamətdə fəaliyyət göstərir. İndi Cyril Sefilyanın xalqı özünü müdafiə təşkil etməsi hakimiyyətə qarşı Etrazın formalaşdırılması konkret olaraq hakimiyyətin silahlı güclə terrorla devrilməsinə hesablanır. Bununla belə Paşinyan administrasiyasının da Moskvaya qarşı fəaliyyəti artmağa başlayıb. Qisas əməliyyatından sonrakı dövrdə iqtidarın media orqanlarında başladılan anti-Rusiya kampaniyası yavaş-yavaş açıq müstəviyə başlayıb. Belə ki, bu gün Ermənistan İran sərhədinə nəzarət edən Rusiya hərbiçilərlərinin Ağaraq Mehri yolunda postlar quraşdıraraq mülki sakinlərin postlarını yoxlaması hakimiyyət yönü milli media tərəfindən tənqid olunub. Vəziyyət o həddə çatıb ki, hətta iqtidarın nəzarətindəki kanallar rus hərbiçilərə açıq itaiyətsizliyin göstərilməsi çağırışlarını paylaşmağa başlayıblar. Ən maraqlı məqamsa, bütün bu baş verənlərin fonunda Köçəryan və Sərkisiyanın nəzarətindəki müxalifətin səssizliyini qoruyaraq daha mülayim formada mövqe sərgiləməyə başlamasıdır.